Sizcə parlament seçkilərində mümkün saxtakarlığın qarşısını almaq üçün ən yaxşı variant nə ola bilər? Saxtakardır da hamısı. Nə bilim, necə deyim mən sənə? Yaxşı olar inşallah. İnşallah yaxşı olar. Sıravi adamlar onu heç bir şey eləyə bilməz. Mümkün saxtakarlığın qarşısı ancaq yuxarı orqanlardan alınmalıdır. Ən yaxşı variant o düzgünlük. O kamsamalda böyle çeşitli kamsamalsk deyirdiler. Bak elə düzgünlük lazım. En yaxşı variant odur ki, gedib özüm səs verməliyim. Bundan başqa variant yox. Şəxsən mən getmirəm. Gedirəm, görürəm, məlum düzgünlük yoxdur orada. Mən o gün oturub onu fikirləşmişəm, o seçki sistemini ləğv eləmək lazımdır. Bu illərdən bəri gelir, özdə həmən saxtakarlıq gedir orada. Tam seçkiyə getməlidir. Seçkiyə getmək. O seçkilər gəldi həmə şey kim olacaq, siyahıda kimin adı var ola bilacaq. Mən heç bir sağ görmürəm orada bir şey. Onun qabağını almaq olmur da. Variant odur ki, seçkilərdə gərək iştirak eləyək. Düzgün seçki keçməlidir. Allatmaq olmasın. Yəni, hamı müstəqil həyatda yaşayırıq. Müvafiq dövlət qurumları təyin olunmuş qaydada öz işin yerinə yetirsələr, təhlükəsizlik qaydaları öz yerində olsa, vicdanlı şəxslər öz vicdanının üstündə dursa, iş almır. Son 30 ildə müstəqil dövlət olmamıza baxmayaraq mümkünsüz bir şeydir. Yəni, buna biz bir cəmiyyət, xalq olaraq, biz özümüz də inanmırıq ki, bəlkə bundan sonra 50-60 il davam edir. Yəni, gələcəkdə ümid ola bilər ki, bizdən sonra gələn nəsillər bunu formalaşdırsın. Amma hal-hazırda ki, Azərbaycandakı vəziyyəti nəzərə alaraq mümkünsüzdür. Çünki biz dəfələrlə bunun şahidi oluruq. Bunun qarşısı almaq üçün də bir lordin də deyir ki, balıq başdan iylənir də. Yəni, bu bir şey ki, müəllimələr bu işə əl qoyursa, saxta bülüten məsələsinə, istər parlament seçkilərində, istər bələdiyyə seçkilərində, istər prezident seçkilərində, əgər sırf cəmiyyətə örnək olunası bir şəxs müəllimədirsə, müəllimə bu saxtakarlığa yol verirsə, bizim sıravi bir vətəndaşdan ədalətli olmağı gözləməyimiz mümkünsüz məsələdir.